İndiki insanlar belədir indi. Yaltaqlıq çoxunu alıb cənginə. Harda pullu görsə, şirin dil tökər. Kənardan seyr edib gülən olmasa, gedib qapısında işləyər nökər. Hansı məmurusa oxşadıb səni, izləyib hey sənin arxanca düşər. Boynuna sarılar, səni təriflər, yaxın doğması tək sənlə öpüşər. Elə ki, hər şeydən əlin üzüldü, heç dönüb bir dəfə baxmaz üzünə. Kasıbla yan-yana oturmağı da sığışdırıb rəva bilməz özünə. İndiki insanlar belədir indi. İmkanın olanda səni sayırlar. Nə vaxtsa cibində pulun tükəndi, ay zıba tez səni tənha qoyurlar. Hörmətlə müəllif Ziba Sevindik.